Bəzi insanlar idmanla məşğul olarkən, xüsusən də ağır çəkə vardanlıqlarında hıqqanma, gücənmə səsləri çıxarır. Amerikada bu cür səslər çıxaranlar digərlərini narahat etdiyi zaman xüsusi qırmızı düymə şikayət yerləri var. Kimsə zalda səsi ilə sizi narahat edirsə, o butonlardan istifadə edib personalı məsələyə müdaxilə etməyə çağırmaq olur. Alimlər ağır idman hərəkətləri zamanı çıxarılan gücənmə və hıqqanma səslərinin intensiv hərəkətə necə təsir etdiyini araşdırıb. Məlum olub ki, ağır çəkə vardanlıqlarla işləyən zaman ilk 2-3 dəfədə əzələlərin alışmadığı üçün vücud təhlükə və fövqəladə güc sərfiyyatı barədə səsli məlumat verir. Yəni, mən gücləndirilmiş rejimə keçirəm. Lakin əgər idman zalında daimi ağır avadanlıqla işləyən şəxs 3-cü dəfədən sonra həmin çəki ilə işləyəndə hıqqıltı və gücənmə səsləri çıxarırsa, bu deməkdir ki, diqqət cəlb etməyə çalışır. Britaniyalı alimlərin isə 300 qadın arasında apardığı sorğu əsasında məlum olub ki, zalda bu cür səslər çıxaran kişilərin xanımların gözündə cəlb ediciliyi azalır, hətta ikrah hissi oyadır.